Hörmətli həmkarlar, hörmətli qonaqlar, sevimli tələbələrimiz, görürüm zalda tələbələrimiz fəxrlər çoxdur. Bugün Azərbaycanın bu kimya cəmiyyəti üçün çox sevincli, çox xoş bir gündür. Çünki akademiyanın artıq belə demək olar ki, yarı əsrlik tarixə malik Palmir materiallarının üstünün 50 illik yubileyi gedəcək. Ümumiyyətlə, Azərbaycan kimya sənayesi, Azərbaycan kimya elmi, o bütün elmlər arasında öz qədimliyi ilə, öz tarixi ilə fərqlənən bir elm sahəsidir. Və bu sahədə uğurların əldə edilməsində o polimer materialların üstünlüyündə rolu çox böyükdür. Azərbaycan tarixində, elm tarixində 65-ci ildən başlayaraq akademiyanın çox genişləndirilməsi, ekstensiv inkişaf dövrü, belə bir inkişaf dövrü yaradılmışdır. Və o vaxt 65-66-cı illərdə 3 yeni institut yaradılmışdır. Və o 3 institut, onlar Neftkin Akresləri institutundan ayrılan Aşqarlar Kimyası institutu idi, Kimya Texnologiyası Nəzərə Problemləri institutu idi və 66-cı da yaradılmış və bugün gündəyini qeydiyimiz o vaxt adlanırdı Neftkin Akresləri institutu, filialı, suqat filialı, daha sonralar adı dəyişdi oldu, Xlorüzü Sintez institutu və 74-cü, 91-ci ildə səfələrimizə Ürəmüstun indiki adı verildi, polimer materiallarımız. Və bu gün Ürəmüstun biz əlbəyib edirik və ilk növbədə onu qeyd eləmək lazımdır ki, əgər biz gələcəyi düşünürüksə, kirləşiriksə, keçmişi yaddan çıxarda bilmərik. Və ona görə Ürəmüstun yaradılmasında, onun uğurlarının əldə edilməsində böyük fəaliyyətdə olmuş bir çox alimlər, onların biz xatirəsini qeyd eləməkdir. Onun üçün mən ilk növbədə xahiş edərdim ki, dünyasını dəyişən alimlərin xatirəsini bir dəqiqə sürdüm. Və 14 müxbir üzrə 5-i
polimer materiallar seçilmiş. 14 bölümler doktoru, 41 felsefe, 200 felsefe doktorları ve çok stabil sayıda olan işçiler polimer materiallarında faaliyet gösterirler. 66. ve İnstitut Teşkil Olu'nda burada 257 işçi işleyirdi. Bugün 263 nöfer. Bilirim, 82. ve 63.92, burada mənə məlumdur. Bir bakanda o stabilliğe bilirim ki, dəfnə stabil olan bir institut. Ve ona göre de, yani ilk növbədə İnstitut bütün kollektivine, rəhbərliyine, Sumqayı Dövlət Üniversitesi rəhbərliyine, bütün təbiyatlar, bütün əməkdaşlarına, gelecek işlerde büyük uğurlar arzulamak istəyirəm və icazənizlə bugün bir konferansını açıq elan edin və ilk sözü sözcüm verin İnstitutun direktör növbəsi Bəxtər Ünlər. Mən də öz növbədə, növbəmdə ilk həftə gələn qonaqları çağırıcıydım. Hamımızın minnətdarım ki, bizim institut rəhbərliyinin kollektivini, təklifini qəbul eləmişsiniz və bizim bugün sevinci günümüzdür, o sevinci bizlə bölüşürsünüz. Xüsusən Bakıdan gələn qonaqlarımıza, deməli, Azərbaycan Elmlər Akademiyası, Milli Elmlər Akademiyasının kimya bölməsinin akademikləri və şəxsin Dilqəmbəlinə və akademiyanın müxbirlərinə, eləcə də universitetdən gələn qonaqlarımıza öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. İndi mən institut haqqında bir balaca məlumat vermək istəyərdim. Düzdür, mənim demək istədiklərim bəzilərim Dilqəmbəlin dedi. Ancaq indi mən biraz ətraflı İnstitutun nailiyyətləri haqqında əsas sizə nəzərinizə bəzi məlumatları çatdırmaq istəyəcəm. Gülgən müəllimin qeyd elədiyi kimi Azərbaycan Milli Elmlər Akademiyası Polimer Materiallar İnstitutu yüksək molekullu birləşmələr kimyası sahəsində Respublikanın aparıcı tədqiqat mərkəzlərinə mərkəzidir. İnstitutun əsası 1966-cı ildə qoyulub. O, Azərbaycan Elmlər Akademiyası Neft-Kimya Prosesləri İnstitutunun filialı kimi fəaliyyət göstərməyə başlayıb. Məhz İnstitutun Neft-Kimya Prosesləri İnstitutunun filialı kimi, həm də Sumqayıt şəhərində yaradılmasının mən fikirləşdim, mühüm səbəbləri var idi. Sumqayıt o dövrdə inkişaf eləməkdə olan gənc şəhər idi və güclü kimya sənayesi, kimya kompleksi, burada nəzərdə tutulur, yaradılması nəzərdə tutulurdu və bəzi müəssisələr də fəaliyyət göstərirdi. Ona görə təbii ki, Respublika rəhbərliyi də, elə ki, Akademiyanın rəhbərliyi də Sumqayı şəhərində Neft-Kimya Prosesləri İnstitutunda bizim kimya sahəsində aparıcı, deməli, müəssisələrdən, aparıcı idarələrdən biri idi, mərkəzlərdən biri idi. Ona görə onun filialı şəkildə Sumqayı şəhərində yaradılmış. Deməli, mən sənədlərdən tapmadım ancaq axsaqqalların danışıqlarını keçmiş, deməli, o dövrdə fəaliyyət göstərmiş alimlərin fikrinə görə bu institutun yaradılma ideyası Yusif Məmmədəliyev, mərhum akademimiz, ona mənsub olub, ona aid olub və onun da iki səbəbi var idi. Birinci səbəbi mənimdir, ikinci səbəb həmin illərdə polimer elmi çox sürətlə inkişaf eləməyə başladı. Və akademiyanın ərzində Azərbaycanda polimer elmini inkişaf edən bir müəssisə yaradılmalı idi. Ona görə də Yusif müəllim, onun ideyası, onun təşəbbüsü olub, düzdür, bu təşəbbüs sonradan həyata keçirilib və Sumqayıt şəhərində polimer materialları institutu yaradıldı. İnstitutun rəhbərliyi haqqında, keçmiş rəhbərliyi haqqında məlumat verildi. Mən Sadıq müəllim haqqında daha ətraflı demək istəyirəm ki, İnstitutun ilk yaradıcısı, İnstitutun orada laboratoriyalarının təşkili və orada elmi istiqamətlərin yaradılması, laboratoriyaların təchizatı, tədqiqatların aparılmasının təşkili məhz Sadıq müəllimə öhdəsinə düşmüş. O çətin məsələdir, o məsələləri o həll eləmişdi. Və onu da qeyd eləmək istəyirəm, biz bəzən oturub müzakirə eləyəndə qeyd edirik ki, Sadıq müəllimin keçmişdə qoyduğu mövzuların təsiri hələ də laboratoriyalarda aparılan elmi tədqiqat
işlərində hiss olunmaqdadır. Qeyd olundu burada ki, bizim üstdə 50 il artıq fəaliyyət dövrü keçir. Təbii ki, bu dövrdə fəaliyyət üstdə fəaliyyətdə göstərmiş mərhum alimlərimiz də olub. Onların adları mən sizin nəzərinizə çatdırmaq istəyərdim. Yəqin ki, bugün o qeyd eləmək lazımdır. İskəndərov, Həşimov, Rüfət Ağayev, Ədalət Rəhimov, Sultanov, Mişiyev, Çələbi Mədəm Çələbiyev, Yüzbəyov, Əliyev, Nazim Ağayev və onu da qeyd etmək istəyirəm ki, 90-cı il yanvar hadisələrində şəhid olmuş İbrahim Mədəm İbrahimov, İsmail Mədəm Uçakulov, Svetlana Məmmədova, deməli, Azərbaycanda polimer elminin təşəkkül tapmasında və səhvatin inkişafında müxtəlif elmi istiqamətlərin yaradılmasında həmçinin elmi kollektivin formalaşmasında, qadrların yetişməsində böyük xidmətləri olmuşdur. Hal-hazırda institutda deməli, mən sayın deyim, 263 əməkdaş işləyir. Onlardan 5 nəfər Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvüdür. 14 elmlər doktoru və 41 fəlsəfə doktoru çalışır. İnstitutun 17 əsas laboratoriyası var, 5 şöbəsi və yardımcı bölmələri və İnstitutda Elmi Şura və Gənc Alim və Mütəxəssislər Şurası fəaliyyət göstərir. Makromolekullar kimyası və kompozit materialların kimyası və texnologiyası ixtisasları üzrə həm fəlsəfə doktoru, həm də kimya üzrə elmlər doktoru elmi dərəcələri almaq üçün dissertasiyaların müdafiə şurası elmi seminarlar fəaliyyət göstərir. Bundan əlavə qeyd eləmək istəyirəm ki, bu yaxınlarda biz Sumqayıt Dövlət Universiteti ilə birlikdə Sumqayıt Dövlət Universitetinin kimya və biologiya fakültəsinin nəzdində deməli, polimer materialları institutunda Yüksək Molekullu Birləşmələr Kimyası və Ekologiyası adlı elm və tədris mərkəzi yaratmışıq. Biz bu mərkəzin işindən də böyük uğurlar gözləyirik, çünki elmlə, tədrislə, istehsalatın əlavələndirilməsi, innovasiyalı xarakterli işlərlə tələbələrin tanış olunması, tələbələrdə elmi tədqiqata marağın oyadılması və elmi tədqiqatın o ilkin, deməli, vərdişlərini üçün, bazarını mənimsəmək üçün mənimsəmək məqsədi ilə bu tədris mərkəzi yaradılmışdır. Həm də bu Sumqayıt Dövlət Universiteti ilə və polimer materialların institutu arasında elmi əlaqələrin gücləndirilməsinə, birgə elmi tədqiqatlarının aparılmasına, birgə kadrların hazırlanmasına kömək edəcək. Qeyd olundu ki, institut İndiyə qədər müxtəlif adlarla deməli, fəaliyyət göstərmiş və müəyyən uğurlar əldə eləmişdir. Bu institutun istiqamətlərinin dəyişməsi, onu da fikirləşəndə Sumqayıtda sənayenin, kimya sənayesinin istehsalının istiqamətindən asılı olaraq hiss edirsən ki, bu adlar dəyişib. Çünki əvvəl neft-kimya prosesləri üzrə kişilər aparılırdı, sintez, deməli, istehsalat o istiqamətdə yönəlmişdi. Sonradan məhz xlor üzvü sintez o adı alan dövrdə Sumqayıtda elə zavodlar yaradılmışdı. Doğrudan-doğruda xlor üzvü birləşmələr istehsal olunurdu və bunların çevrilmə məhsulları istehsal edilirdi. Bu maddələr həm Sumqayıtda istifadə olunurdu, polimer materiallarının alınması üçün. Həm də deməli, Sumqayıtdan kənara satılırdı. Və müəyyən müddətdən sonra institutda elmi kadrların cəlb olunması, bu elmi kadrlarda Moskva məktəbini görmüş kadrlar idi. Ulu öndərimiz Heydər Əliyevin təşəbbüsü olmuşdu həmin illərdə. Deməli, bir sıra tələbələr də məqsədli aspirantlardan Moskvada təhsil alıb gəlmişlər. Onlardan əsas etibarilə polimer kimyası istiqamətində deməli, təhsil almış, müdafiə eləmiş gənc kadrlar
məhz polimer materiallar institutuna cəlb olunmuşdur və polimer kimyasının sahəsində tədqiqatların payı institutun tədqiqatları içərisində artırdı. Və bunun da nəticəsi olaraq 1987-ci ildə institutda elmi rəhbərlik, o zaman polimer kimyası sahəsində tanınmış mütəxəssis olan Ayaz müəllim Əfəndiyevə həvalə olundu və bundan sonra da 91-ci ildə institutun adı dəyişdirildi və burada da Sumqayıt istehsalatının, kimya istehsalatının təsir özünü göstərildi. Doğrudan da həmin dövrdə artıq yavaş-yavaş xlor üzvü sintezdən yavaş-yavaş imtina edilməyə başlayırdı və onun əvəzində polimer zavodları, Sumqayıtda sintetik kauçuk zavodu, polimer kombinatı fəaliyyət göstərirdi. Üzvü sintez zavodunda da müəyyən qədər sintez işləri bizim institutun tədqiqatları ilə əlaqədar idi. Ona görə institutun adı dəyişilib polimer materiallar institutu qoyuldu və bu günə də fəaliyyət göstərir. Təbii ki, müxtəlif istiqamətlərdə aparılmış tədqiqatlarda əldə edilmiş o nailiyyətlərin istiqamətləri də müxtəlif olacaqdır. 50 ildə müxtəlif istiqamətlərdə həm zərif üzvü sintez istiqamətində, həm də polimer materiallarının alınması, yeni polimerlərin yaradılması istiqamətində aparılan tədqiqatların müsbət nəticələri var, onların nailiyyət hesab eləmək olar. O nailiyyətlərdən bəziləri ilə sizi tanış eləmək istəyirəm. Qaynar təbəqədə xlor üzvü birləşmələrin sintez aparılmış və onlar əsasında yüksək istiliyə və orada davamlı polimer maddələr alınmışdır. Tozvari maddələrin dənəvərləşdirilməsi, onların təbii polimerlərin suda həll olan törəmələri ilə kapsullaşdırılması proseslərinin erimə əsasları, karboksimetrik sellozanın buzlarının pamuk təmizləmə zavodlarının tullandırılarından alınması proseslərinin texnoloji əsasları yaradılmışdır. Polifunksional silisium üzvü, epoksid, tərkibli, yüksək molekul birləşmələrin effektə alınma üsulları işlənmiş, sənaye polimerlərinin modifikasiyası sayəsində tədqiqatlar aparılmış və istiliyə davamlı polietilen və klor butil kauçukunun alınma prosesləri işlənərək sənayədə tətbiq olunmuş. İlk dəfə olaraq qal 100 turşusu katalizatorları, yəni L-mentil efirinin pol-klor-fluor 3 kompleksi sintez edilmiş, nəticədə asimmetrik sintez strategiyasının əsası qoyularaq tərkibində bir neçə asimmetrik mərkəz olan təbii birləşmələrin optiki fəal halında sintezi həyata keçirilmişdir. Kompleks radikal birgə polimerləşmə reaksiyalarının qanuna uyğunluqları tədqiq olunmuş, metal üzvü polimerlər, xüsusi kalsiyalı funksional polimerlərin sintezi sayəsində işlərin nəticələri mik və elektronikada tədqiq olunmuşdur. Yarım keçirici istiliyə və radiyasiya davamlı reaksiyaya qabil oligofenollar və tərkibində epoksi, amin, sulfa, xlor və sair funksional qrup saxlayan oligomerlər sintez edilmiş, onların bu proseslərin qanunları, umutları müəyyən edilmiş, yüksək molekullu birləşmələr kimyasının yeni istiqaməti, polioksialinlər kimyasının əsası qoyulmuş və inkişaf etdirilmişdir. Sorbent və katalizatorlar kimi tətbiq edilə bilən kompleks əmələ gətiricilərin yeni yaranma prinsipi işləri bazılanmış və yüksək aktivliyə və selektivliyə malik polimer sorbentlər və katalizatorlar alınmışdır. Yüksək və aşağı molekullu qütləri polietilenlər, polietilen tullantıları və yerli təbii qeyri-üzü ehtiyatlar əsasında yüksək fiziki, mexaniki və texniki davamlıq xassələrinə malik kompozisiyalar yaradılmış və müvafiq tətbiq sahələri müəyyənləşdirilmişdir. Bir sıra funksional əvəzli bilinir siklopropanların izomerizasyon polimerləşməsinin elmi əsasları, polikanik olunmuş əlaqələr sisteminə malik reaksiya qabil oligomerləri, örtük əmələ gətirici polimerlərin sintez üsulları işlədi bazılanmışdır. Xüsusi təyinatlı funksional polimerlər, onların əsasında fotoelektron və rentgen rezistlər, yarım keçicilər, kardiyozədən qoruyucu örtüklər, antistatiklər, elektrodlar və kompozisyon maddələr, polimerlərə əlavələr və modifikatorlar yaradılmışdır. İnstitutda zərif üzvü sintez istiqamətində də tədqiqatlar geniş şəkildə aparılmış. Qısa şəkildə belə ümumiləşdirmək olar ki, asimmetrik diyen sintez reaksiyasının ümumi prinsiplərinin yaradılması,
Ağır tərkibli təbii heterotiklik birləşmələrinin sintetik analoglarının məqsəd yönlü alınma üsullarının işlənə hazırlanması, altı yüzlü funksional əvəzli siklik sistemlərin informasyon analizinin elmə əsaslarının yaradılması, sikloheksan və onun homologlarının fotoelektrokimyəvi halogenləşməsi və alınan birləşmələrin konformasiyasının müəyyənləşdirilməsi, siklik sıra allin və asetlin birləşmələrinin sintezinin elmə əsaslarının yaradılması, mayə fazada katalit oksidləşmə üsulu ilə halogen tərkibli üzvü birləşmələrlə alınması və s. İnsulta zərif üzvü sintez sahəsində əldə edilən mühüm nailiyyətlərdəndir. Və nəhayət, bir iki nailiyyəti də qeyd edeyim, ondan kifayətlənək, bu nailiyyətlərin miqdarı çoxdur. 4 halogen metil nikotin turşusunun efirlərinin hidrojenlərlə reaksiyası nəticəsində anti-hemokoagulyan xasiyyəli praktik olaraq zəhərsiz və tip praktikasında istifadə olunan heparindən daha qaralı olan bazı naftalin törmələrinin effekti sintezi sulu işləri bazılanmışdır. Beta radiyasiya şüalarının tutulmasında əhəmiyyətli səmərəlilik göstərən katyonit tipi yeni oligomer poli elektrotlər sintez edilmişdir. Onların radiyasiya şüalarının tutma qabiliyyəti geniş pH intervalında müəyyənləşdirilir. Yüksək molekullu birləşmələr və zərif üzvü sintez sayəsində əldə edilmiş 25-dən çox mühüm nəticə amiyanın rəyasət heyəti tərəfindən qəbul edilmiş və amiyanın fəaliyyəti haqqındakı illik hesabatlarda dərc edilmişdir. İnstitut uzun müddət yüksək molekullu birləşmələr kimyası, kompozisiya və nanokompozisiya materialları sahəsində Milli Elmlər Akademiyasının müəssislərində, ali məktəblərdə və Respublikanın sahil üsularında aparılan tədqiqatların əlavələndiricisi olmuşdur. İnstitutda yerini yetirilmiş, tamamlanmış yerli tədqiqat işlərinin nəticələri əsas etibarilə əvvəllər Sumqayıt sənaye rayonunda yerləşən zavodlarda və keçmiş SSR-nin bir sıra müəssisələrində tətbiq edilmişdir. İnstitutun əməkdaşları xüsusi dövlət və beynəlxalq proqramların yerinə yetirilməsində və bir sıra xarici ölkələrin Almanya, Yaponiya, ABŞ, İtaliya, İsveç, Türkiyə, İran, Ukrayna, Belarus, Rusiya və s. elmi mərkəzləri ilə qrant layihələri üzrə elmi tədqiqat işlərinin yerinə yetirilməsində fəal iştirak etmişdir. O cümlədən İNTAS və NATO layihəsi çərçivəsində Ukrayna Elmi Texnoloji Mərkəzi ilə Belarus Milli Elmlər Akademiyası ilə qrant layihələri üzrə elmi tədqiqat işləri aparılmışdır. Son illər İnstitutun elmi işçilərinin elmi işçilərinin aldıqları beynəlxalq qrant layihələri və Azərbaycan Respublikası Prezidenti yanında Elmi İnkişaf Fondu və Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin el fondu tərəfindən verilmiş qrant layihəsi üzrə də işlər aparılmaqdadır. İnstitut əməkdaşlarının elmi əsərləri keçmiş SSR-nin MDB ölkələrinin ABŞ, Almanya, Belçika, Bulqaristan, Braziliya, İngiltərə, Hollandiya, İran, İrlandiya, İtaliya, Kanada, Koreya, Türkiyə, Finlandiya, Fransa, Polşa, Çexiya, Yaponiya və bu kimi ölkələrin elmi jurnallarına dərc edilmişdir. Mütəmadi olaraq indi də impact faktorlu jurnallarda məqalələr dərc olunur. İnstitut alimlərinin elmi tədqiqatlarının nəticələri bir sıra dərsliklərdə, dərs əsasında və monoqrafiyalarda istifadə edilmiş, polimer ensiklopediyasına daxil olunmuş, bir çox beynəlxalq və respublika əhəmiyyətli konfransların materiallarında dərc olunmuşdur. İnstitutun apardığı tədqiqat işləri, onun alimlərinin fəaliyyəti, deməli, ölkəmiz tərəfindən, ölkə prezidenti tərəfindən, beləcə də akademiyanın rəhbərliyi tərəfindən müxtəlif sərəncamlarla layiqincə qiymətləndirilmişdir. Orden medallarla, fəxri adlarla, eləcə də amiyanın fəxri fərmanları ilə, o cümlədən amiyanın fəxri fərmanları ilə tərtib olunmuşdur. Bunlar arasında qeyd eləmək lazımdır. Amiyanın müxbir üzvləri, Rustam Məlum Salahov, Ayazman Əfəndiyev, Yarımanı Müstəmov Şöhrət Ordeni ilə, Ayaz Əfəndiyev eyni zamanda Şərəf Nişanlı Ordeni ilə tərtib olunmuşdur. Abbas Mədəquliyev Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə əməkdar elmi xadimi Mustafa Məlum Salahov isə Azərbaycan
əməkdar iqtisadçı fəxri adına layiq görülmüşdür. Mən qeyd eləmək istəyirəm ki, deməli, keçən il akademiyanın 70 illiyi keçiriləndə Mustafa müəllim Salahova prezident təqaüdə verilmişdi. Onu da qeyd eləmək lazımdır. Ölkənin ölü təhvil idarələri, Respublikanın ali məktəbləri və sənayi müəssisələri, həmçinin Moskva, Kiyev, Sankt-Peterburg, Lvov, Taşkent, Almata, Minsk, Gomel, Ankara və digər şəhərlərin elmi mərkəzləri ilə sırf elmi əlaqələri davam edəcək. İnstitutda 155-dən çox kimya üzrə fəlsəfə doktorları və elmlər doktorları hazırlanmış, 2500-dən artıq elmi məqalə dərc edilmiş, 1000-dən çox müəllifli şəhadətnaməsi 70 patent alınmış, 43 kitab dərc olunmuş, alimlər tərəfindən beynəlxalq simpozium və konferanslarda çox sayı elmi məruzələr edilmişdir. Son zamanlar İnstitutun elmi istiqamətində əsaslı dəyişikliklər aparılmaqdadır. Bunun da səbəbi var, çünki Akademiyanın 70 illiyində möhtərəm Prezident İlham Əliyev Akademiyada aparılan elmi tədqiqatların strategiyasını və hədəflərini təqdim və yerləşdirmişdir. Təbii ki, bütün onları nəzərə alaraq Akademiyanın rəhbərliyi, xüsusilə Prezidentimiz Akademik Akif Əlizadə dəfələrlə çıxışlarında, öz müsahibələrində bu məsələyə toxunur və deməli, multidisiplinar xarakterli, innovasiya xarakterli işlərin aparılmasına deməli, gələcək bizim strategiyamızda, gələcək tədqiqatlarımızda yer verilməsi üçün göstəriş edir. Ona görə də bizim institutda da elmi istiqamətlərdə əsaslı dəyişikliklər müəyyən qədər aparılmış. O cümlədən təbii və sintetik xam mal əsasında təbiətdə mövcud olan superhidrofab, superhidrofil, oleofob və supermöhkəm polimer materiallarının analoglarının yeni alınma üsullarının işlənib hazırlanması, yüksək şaxələnmiş termiki və radiasiya davamlı dendrimer polimerlərin və kompozisiya materialların yaradılması, yeni dəyərdə kompleks kasələrə malik nano hissəcikli polimer nano kompozitlərin işlənib hazırlanması, şaxələnmiş epoksid, epoksi metaklat poliefirlərinin polikarbonatların əsasında yüksək istimaz kasələrinə malik polimer kompozisiya materialların yaradılması, molekul kütləsi tənzimlənən və dar molekul kütlə paylanmasına malik müntəzəm quruluşu makromonomerlərin, polimerlərin onların əsasında yeni kompozisiya materialların alınması, torpaqların strukturunun yaxşılaşdırılması və zənginləşdirilməsi üçün yararlı funksional polimerlərin, praktiki əhəmiyyətli polimer gellərin yaradılması və tətbiqi istiqamətlərində elmi təhqiqat işlərinin aparılması gələcəkdə planlaşdırılır. Alimlərimiz əmindirlər ki, bu istiqamətdə tədqiqatların genişləndirilməsi, sürətli inkişafda olan ölkəmizdə perspektiv polimer materialların yaradılması sayəsində yeni innovativ elmi və praktiki nəticələr əldə edilməsini təmin edəcəkdir. Ancaq mən, deməli, bir bazı əlavə eləmək istəyirəm. Dünən Azərbaycan Milli Elmlər Akademiyasının Rəyas Ətriyyətinin iclası idi. Orada Bilgən müəllim çox ətraflı, məlumatlı və maraqlı bir məruzə elədi. Məhz kimya bölməsinin gələcək elmi tədqiqatlarının strategiyası barəsində, elmi tədqiqatlar barədə. Mən burada çox yazmışam İnstitut haqqında. Orada Bilgən müəllim cəmi 5 ildə gəlirdi istiqamət göstərdi və Prezidentimiz dedi ki, hələ də çox. Ona görə də bu hissə müəyyən qədər yəqin ki, gələcəkdə konkretləşdiriləcək və lazım istiqamətlər mənə elə gəlir ki, 2-3 istiqaməti saxlanılacaq. Bundan əlavə, axırda qeyd eləmək istəyirəm ki, İnstitutun yaxşı işləri çox olur. Görkəli alimləri çox olur. Ancaq İnstitutda bu dəqiqə problemlər də var. O problemlərdən birincisi bütün akademiyada olduğu üçün kadr problemidir. Dünən onu Dilgən müəllimimiz məruzəsində də qeyd elədi. Burada Bakıdakı İnstitutlarda o problem dahi hətta bizdən bir balaca yaxşıdır. Bizə vəziyyət daha ağırdır. Çünki elmlər doktorlarının orta yaşı bizdə elmlər doktorlarının 70 yaşdan yuxarıdır. Orta nəsil tədqiqatçıları yox dərəcəsindədir.
etmeli. Aspiranturiyada ile aspiranturiyada niyet doktoranturiyada magistraturiyada gelen o talebelerin ekseriyeti kadınlar ve mübarışansı kızlardır, oğlanlar yoktur. Ve gelecek doktorlar adeten yetişmez hüsnü olur. Harice izamiyeti gitmelidir, başka yerlere gitmelidir. Oğlan demeli uşaqların olması tabii ki orada daha müsbet gösterilir. Biz her şeyi gözleyebiliriz. Ondan başka bizim bir problemimiz de var. Yəqin ki bu problemler hallolacaq. Bizim institut Respublika Prezidentinin göstərişiyle, Amiya Prezidentinin sərəncamıyla təmirə dayanır. 4 ildir təmir gedir. Ancaq bu iqtisadi vəziyyətin çətinliyi əlaqədar olaraq təmir hələ edilir. İnstitutun 2 işçi korpusu var, bir də administrativ otaqlar mərkəzdə yerləşir. O korpuslardan biri, o da tam təmir olunub, qutarmayıb, biri təmir olunub. Və laboratoriyalarda da real işçi şəraiti deməli, yox səviyyəsindədir. Çalışırıq müəyyən qədər orada tədqiqat işləri aparar, müəyyən işçi şəraiti yaradar. Ancaq bu çətinlik var. Reaktiv çətinliyi də bütün İnstitutlar Akademiyanın İnstitutlarında olduğu kimi bizdə də var. Lakin biz çalışacaq çətinliklərin öhdəsindən gələr. Yəqin ki, bu iqtisadi vəziyyət düzələndən sonra İnstitutda təmin işləri qarandan sonra İnstitut tam gücüyle işleyecek ve burada gösterilen məqsədleri, prezidentin ileri sürdüğü hedefleri elde etmeye biz de çalışacak gelecek tədqiqatlarımızla. Deməli, bu problemin ötesinden yine bu problemin həlli istiqamətinde biz de öz tövbəmizi vererek İnstitutun kollektivi öz tövbəsini verdik. Dikkat üzere gelin, sağ olun, minnettar. Təşəkkür edirəm, Bəxtiyar müəllim. Sizin dediyinizdən əlaqədar mən iki məqamı vurğulamaq istəyirəm. 1966-cı ildə bu institut təşkil olunandı. Hamısı əksəriyyəti Bakıda gələn cavan kadrlar. Əksəriyyət. Və o vaxt mərhum Xudu müəllimin bir sözü var. Deyir ki, bu qədər cavan, gözəl kollektiv baxımından hamı sevinir. Amma indən bir şey təəssüf edirəm ki, vaxt gələcək ki, bunlar hamısı eyni vaxtda yaşlaşacaq. Yəni, qaçılmaz hal olur. Olan şeydir. Sonra ikinci məsələ də problemlərlə əlaqədar problemlər var, həmişə olub. Yəni ki, dönən işləcə İbrahim Qulun Cənsiyyə Prezidenti kullanışdı. Deməli, MDB ölkələrinin akademiyalarını bu vəziyyət haqqında inanın ki, MDB ölkələr arasında ən yaxşı vəziyyətdə olan bizim akademiyalar. Qazaxıstan Milli Elmlər Akademiyası demək olar ki, ictimai təşkilat edəcək. Gürcüstan Elmlər Akademiyasının ustarı verib hamısını versinlər. Qırıqistan, Tacikistan çox pis vəziyyətdə. Ukrayna İlmər Akademiyasında da demək cəmisi 3 gün cavan çıxdı. Yəni, qalan 2 günə verməyə maaş yox. Belarusiya bizlə yaxın vəziyyətli idi. Lukaşenkonda təzə qərar çıxıb ki, 30% akademiya xərclərini dövlət maliyyələşdirəcək, qalan 70% akademiya özü qazanır. Allah o ölkələrə rəhmət eləsin. Əgər o 1993-cü ildə hakimiyyətə qayıdandan sonra elan eləməsiydi ki, Azərbaycan Milli Elmlər Akademiyası bizim tədris səhbətimizdir. Bizi nə gözdür demək çətin olur. Ona görə çətinliklər var, çətinliklər həmişə olur. Amma imkan daxilində hər halda yaradılan şərait, yəni deyirəm, o biri keçmiş ölkələrinin heç durumuna pis deyil. Hələ də buna qaynı olmasaq da hələ çalışmalıyım ki, keçik çıxışları mən çox böyük məmnuniyyətlə sorumluyum. Sumqayıt Dövlət Üniversitesi rektoru İlxan müəllimə dediğim ki, bugünkü iclasın təşkilində çox fəal ocağın yanımızla fəaliyyət göstərir. Hamınızı xoş gəlmək. Ancaq mən konferansda çıxış etmək yox, sadəcə bir təbrik sözləri, ürək sözlərimizi çatdırmaq istəyirəm. Biz təbrikimizi ünvanda, adresdə bütün ürək sözlərimizi yazmışıq. Onu institutun direktoruna, hörməti Bəxtiyar müəllimə təqdim edəcəm. Ancaq bir-iki kəlmə də əlavə demək istəyirəm ki, ilk növbədə universitetimizin rəhbərliyi, elmi şurası, bütün kollektiv adından Azərbaycan Milli Elmlər Akademiyasının Polimer Materialları İnstitutunun kollektivini başda direktorunuz Bəxtiyar Məmmədov olmaqla
samimi kalpten tebrik ederim. İnstitut son zamanlar büyük işler görüptü, büyük nailiyetler elde edipti. Ben ümumiyyətlə Milli Elmlər Akademiyası sahəsində akademik Akif Əlizadənin prezident təyin olunandan sonra nə qədər əhəmiyyətli dəyişiklər, islahatlar aparıldığının şahidiyəm. Həqiqi mənada bugün Polimer Materialları İnstitutuyla Sumqayıt Dövlət Universiteti arasında sıx əlaqələr elə bir növ akademiyada yaşanan bugünkü abuhavanın bir təzahürüdür. Həqiqi mənada keçən il şəxsən Akif Əlizadə, akademik Akif Əlizadə Sumqayıt Dövlət Universitetinə böyük bir komandayla, akademiklərlə təşrif buyurmuşdu. Biz həmin burada iştirak edən institut direktorlarının üçü ilə Dilqan müəllimin institutu, Vaqif Abbasovun institutu, akademiklər, bugün rəhbərlik etdiyi Bəxtiyar müəllimin Polimer Materialları İnstitutuyla müqavilələr bağlıdır. Və bu müqavilələrin əsas əhəmiyyəti və belə deyək, əsas məqamı ondadır ki, bu sənədlər kağız üzərində yox, işlək vəziyyətdədir. Mən hər bir akademiyanın burada iştirak edən direktor institutlarına öz dərin təşəkkürümü bildirirəm, minnətdarımı bildirirəm ki, onlar daima Sumqayıt Dövlət Universitetinin yanındadır. Bizim gənc alimlərimizin yetişməsində böyük xidmət, zəhmət çəkirlər. Buna görə akademiyanın kimyacı akademikləri, institut direktorlarına bütün kolleksiyimiz adından bir daha sağ olayım. Mən eyni zamanda akademik Akif Əlizadəyə, Milli Elmlər Akademiyamızın prezidentinə dərin təşəkkürümü bildirirəm ki, onun təşəbbüsü ilə bu cür əlaqələr, elm və təhsil sırf əlaqə yaradır. Bilirsiniz ki, ayın 31-dən, bu ayın 31-dən, noyabrın 4-dən kimi Respublikada elm festivalı keçiriləcək, həmin festival Sumqayıt şəhərində də keçiriləcək, o cümlədən Sumqayıt Dövlət Universitetində keçiriləcək və bu festivalın əsas təşəbbüskarı yenə də hörmətli Akif Əlizadədir. Biz ona görə də ona təşəkkür edirik. Təhsil Nazirliyi həmin festivalın keçirilməsində bir təşkilatçı kimi fəal iştirak edir və biz keçən ay, bir ay yarımından qabaq Polimer Materialları İnstitutunda elm təhsil birgə mərkəzinin açılışını məhz bizim təhsil nazirimiz, hörmətli Mikayel Cabbarovun tövsiyəsi ilə həyata keçirdik. O bizi möhtərəm prezidentimiz Cənab İlham Əliyevin sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında təhsilin inkişafı strategiyasında qarşımızda qoyulan məqsədlərdən biri təhsilin elmin vəhdətini təşkil etmək üçün, addımlar atmaq üçün verilmiş tapşırıqları biz həmin o mərkəzin yaranmasında görürük. Və buna görə də hörmətli nazirimizə də öz dərin minnətlarımızı bildirirəm. Mən bir daha uzun danışmaq istəmirəm. Qeyd eləmək istəyirəm. Dilqan müəllim çox gözəl dedi. Elmlər Akademiyası keçən əsrin sonunda hansı vəziyyətdə idi, hamımız bilirdik. Əgər Ulu Öndər o zaman hakimiyyətə gəlməsəydi, Elmlər Akademiyasına yüksək diqqət və əhəmiyyət verdiyini dilə gətirməsəydi, həqiqi mənada alimlərimiz, görkəmli alimlərimiz nüfuzdan düşmək üzrə idilər. Ona görə Allah Ulu Öndərimizə qəni-qəni rəhmət eləsin. Və həmin kursun davamçısı möhtərəm prezident İlham Əliyevin el təhsil vəhdətinin təşkil edilməsini, strategiyaya salınması və hər gün, hər dəqiqə elmimizə, təhsilimizə göstərdiyi qayğıya görə kolleksiyamız adından dərin minnətdarlığımızı bildirirəm. Mən bir daha Polimer Materialları İnstitut kolleksiyasını ürəkdən təbrik edirəm və icazənizlə hazırladığımız
ünvanı direktora təqdim etmək istəyirəm. Təşəkkür edirəm. Teknoparkta olur. En muasır alanımız var.
müasir texnologiya. Və 100 min tonlarla sipariş, hətta il yarım qabağa sipariş var. Bu Sumqayıt həm dövlət universiteti üçün, həm də poligon materialları üçün, biz poligon olalım. Özdəki, inandırım ki, oradakı rəhbərlər o qədər gənc, qədər elmi sevən, elmə dəstək verən, alimə dəyər verən insanlardır ki, hesab edirəm ki, bunlara münsiyyət saxlamaq və əməkdaşlıq etməyə dəyər. Təhsillə elmin vəhdətində qeyd-mümkün ki, nəsə bir pozuqluq olsun. Çünki təhsil, elm, texnologiya və sivillik səviyyəsi bax bu üç parametr üzərində budur. Birində problem olsa, axırda laf böyük problem. Bax, bu mənədə mən istəyirəm ki, və sizə də tələbələrə xüsusən deyirəm. Mən bir gün bu universitetə gələndə dostumun rəhbəri olduğum, qardaşım qədər istədiyim bir insanın rəhbər olduğu bir universitetə çox könül xoşluğum edirəm. Yazılmamış bir ünsiyyət mədəniyyəti var. Hətta dövlət başçıları arasında bu mədəniyyət mövcuddur. Elə şeylər var ki, onlar yazılı qanunlardan daha üstünə əhəmiyyət almalıdır. Bax, bugün bu universitetin bizə təqdim olunması, bax, burada bu yübləyin keçirilməsi əslində Erkan Mədim şəxsiyyətinin elmə diqqətidir, elmə qayrısıdır. Bax, bu mənada mən istəyirəm ki, tələbələr də bunu bilsinlər. Mən çox fəxrdən deyirəm ki, artıq bu universitetin bir neçə tələbəsi bizim universitetin doktoranturasında təhsil alır. Bugün bura təqdim olunan 138 məruzənin 31-i bizim institutumuzdur. Bu təxminən 23 faizdən çoxdur. Və onların bir neçəsi, bir neçə institutum əməkdaşlarının bizə məruzələridir. Və baxdırma bir şey də deyim ki, artıq 3 ildir bizdə işləyən, amma Mustafa Salahovun yetirməsi olan Zöhrab İsmailovun son üçündə Almanya'da 5 tək müəllifli kitabı çıxır. Bu sizin institutun təkcə elm bilirsiniz, istehsalatla bağlı deyil. Əgər elmi nəticə dünya müqyasında qəbul olunmasa, mən isə bəlləm ki, orada başqa şeylərdən danışmaq biraz narahatçılıq yaradır. Bax, bu mənada mən istəyirəm ki, o bizim institutun əməkdaşı olsa da, amma sizin və mən istəyərdim ki, o məlumat da burada sizin məruzənizdə qeyd olunurdu. Çünki bu şərəfli bir işdir. Elə adamlar olur ki, 50 ilində məşğulluq bir kitabı da çıxır. Hətta ölkənin içərisində. Bu mənədə mən sizi təbrik edərək, eyni zamanda o dövlət başçımızın, Akademiya Prezidentinin qarşımıza qoyduğu 30-cu dəqiqədərki hədəflər, siz də qeyd elədinizdir və mən də qeyd elədim. Çox ciddi hədəflərdir. Azərbaycanda kimyasız elmi təsəvvür eləmək olmaz. Çünki bu qədər faydalı qazıntılarından zəncir olan bir ölkə. Neft və qaz ölkəsi. Bugün təsdiq olunmuş 3 trilyon kilometr qazımız var. Bugün proqramlaşdırılan 10 milyar ton neft deyirlər, amma əslində mən isə bildim ki, çoxdur, daha da çoxdur. Və belə neft-qaz ölkəsi və digər faydalı qazıntılar ölkəsi kimyasız keçirilməsidir. Bugün ölkə başçısının çox ciddi aqrar sektorunun inkişafına münasibəti var. Və bu aqro-kimyasız mümkün deyil. Mən bu yaxınlarda televiziyada dedim, burada bəzi mərumlərdən üzr istəyirəm. Çünki bu yaxınlarda Xəzər televiziyasında mənimlə intervyu almışdılar, amma elə bir ifadə işlətdilər ki, Vaqif Abbasov kimya müəllimlərini niyə ittiham edir? Mən kimya müəllimlərini ittiham etmədim. Mən kimya müəllimləri hazırlığında baş verən problemləri qabartdım ki, bunu səhirlə etmək üzrünü dedim. Yəni, aqrar kimya, qida kimyası, məişət kimyası, böyük kimya sizin, bizim, bizcə səhərimiz nəticəsində öz inkişafını tapmalıdır. Bu ölkəyə kimyəvi məhsulları qıraqdan gətirmək hesab edəm ki, Yusuf Məmmədəliyev də ruhunun gedər. Ondan sonra gələn böyük alimlərimizin də. Hətta mən yenə də deyirəm ki, bax, kimya elminin bağlısı Yusuf Məmmədəliyevin ən azı iki tələbəsi bilirəm ki, Mustafa Hüseynovla, Mustafa Salahov birbaşa Yusuf Məmmədəliyevin tələbələridir. Və o, digər mənim də deyəndə ki, o ideyəni Yusuf Məmmədəliyev bilər üzülüb, məhz o tələbələrinə də istinad eləmişdir ki,
onlara biliklerini bilirdi, seviyesini bilirdi. Mustafa Müəllim kimi təhsillə bağlı olan elmimizdə ikinci bir adam yoxdur. Və o məktəblərə gedəndə bütün çağırışlara imtina etmədən gedir. Baxmayaraq ki, yaşı kifayət qədərdir, amma enerjisi var, zəkası, düşüncəsi, hər şey yerində. Və bu mənada mən istəyirəm ki, bizim təhsil sistemimizdən elmin bu gün mövcud olan bir gəliyi daha yüksək səviyyə qalsın və burada hər birimizdən çox ciddi iş, əmək tələb olunur. Və aşağıda Yaxan müəllim dedi, Yaxan müəllim, mən sizə də dedim, biz Qafqaz Universitetinin rektorundan artıq bu söhbət eləmişik ki, hər ay ən azı iki bizim əməkdaşımız o universitetdə məharət dərsi verir. Amma sizlə biz müqavilə bağlamışıq və eyni qaydada sizinlə və Bəxtiyar müəllimin institutun əməkdaşlarla bu işi təşkil edirik. Və mən hesab edirəm ki, bu işi biz təşkil edəsək, həm sizdə yüksək səviyyə olacaq, həm də sabah biz kadr seçməyə gedirik. Hamınızı təbrik edirəm, can sağlığı arz edirəm. Bəxtiyar müəllimə də arz edirəm ki, yaxın gələcəkdə bu institutun yeni kəşflərini, yeni ideyalarını təqdim eləmək imkanı olsun və biz də gələk təbrikə. Bu gözəl universitetin auditoriyaları elə sizin kimi, laboratoriyalar da sizin kimi. Hətta burada eksperimentlər də qoymaq olar. Yəni, bu bir gəli üçün də bəlkə elə bir bəhanədir. Çünki ora təmirə biraz geçirsə, burada sizin bir gəliyiniz o işe eləyəcək. Bir daha təbrik edirəm. Can sağlığı. Təşəkkür edirəm. Təşəkkür edirəm, Vakıf müəllim. Bu institutla təxminən eyni zamanda cəmsi bir fərqlə 1965-ci ildə bizim akademik Aşkarlar kirləsi üstə təşkil olunmuşdu. Onun yüklərimiz keçən il qeyd eləmişdik. Məmnuniyyət təşkilisi həmin isimli rektoru, akademik Vaqif Qarşıq. Hörmətli Elxan müəllim, hörmətli Dürgən müəllim, hörmətli Bəxtiyar müəllim, hörmətli Sədalət, hörmətli Polimer Maçıqları İsmin Kolleksiyeyi, hörmətli Sumqayıt Dövlət Universitetinin müəllim profesor heyəti, hörmətli qonaqlar, hörmətli tələbələr, mən hamınızı çalışdım ki, təbrik edəyəm, müraciət edəyəm, çünki hamınız bu konferansda iştirak edənlər bizim Polimer Maçıqları İsmin'a yaxın olanlardır. Və nə görə sədarətli eləyən Dildən müəllimdir, mən Elxan müəllim birinci dedim. Bu təkrar olsa da, bu elmin təhsilinin, vəhdədinin variz nümunəsidir. Elxan müəllim bir ev sahibi kimi, Elxan müəllim bir alim kimi, Elxan müəllim elmin təhsilinin və bu vəhdədini möhkəmləndirən bir şəxsiyyət kimi, bu günləri konferansın burada keçirməsinə böyük bir məharətlə yardım etdi. Və həqiqətən də mütəkrar olsa da, amma mən bunu fəxr edirəm, biz daimi qeyd eləməliyik ki, həqiqətən də əgər elmlə təhsilin vəhdədi şüarı çoxdan səslənirsə, son illər bu öz reallığını tapır. Və bu günləri bizim kimya elminin aparıcı qüvvəsi olan, kimya ocağı olan, bir institutun yübileyi isə, bu bütün kimyacıların yübileyidir. Ona görə mən hamıcı təbrik edirəm. Mən tələbələri təbrik edirəm. Elxan müəllim dedi ki, kimya təməlli burada tələbələr iştirak edir. Bilirsiniz, biz bir balaca ölkəyik. Bizim hər bir tədbirimiz, hər bir nailiyyətimiz bütün xalqın nailiyyəti olmalıdır. Ona görə mən hamıcı uğurlar arz edirəm. Və kimya polimer materialları institutunun nailiyyətlərindən Bəxtiyar müəllim dedi, Dürgən müəllim kısa olaraq dedi. Yəni, bunu təkrarlamaya ehtiyac yoxdur. Ancaq onu qeyd eləmək istəyirəm ki, bax, o yaranan dövrdən müxtəlif dövr keçib, dövrləri keçib, bütün əziyyətlərə tab gətirib və günləri fəaliyyət göstərib. Düzdür ki, Bəxtiyar müəllim bir qədər minot notasında öz mərdəsi qutardı, ancaq ona uymaq lazım deyil. Mən majorla demək istəyirəm ki, özü də qeyd elədi ki, institutun qarşısında çoxlu böyük məsələlər durur. Kollektiv yaşı da olsa da, ancaq bizim aparıcı alimlərdir.
Bizim Mustafa Merlek gibi aksakalımız var. Görkemli alimimiz var. Bizim başka alimler çalışıyor. Yavuz Merlek değil, başkaları değil. Ben aksakalları değilim. Bilirsiniz, her bir vaziyette gelen nihbir olasın. O nihbirliği olduğu o tabii ki hemşe kolektive uğur getirdi. Geçen illeri bizim akademiyanın, Azerbaycan Milli Bir Akademiyası'nın 70'li tentenleri sürekli kayıt oldu. Ve Cenab-ı Prezident bu iclasta alimler karşısında bir sıra meseleler koydu, müdürlerinin de kayıt edildi. O cümleden bizim iktisadiyetin inşafıdır, müdafiye gücünün mükemmellenmesidir ve bir sıra başka meseleler. Ona göre ben bu meselelerin halinde Palmir Materyalları İnstitüsü'nün kalitesine uğurlar arzu edeyim. Ben bir daha kalitesini tercih edeyim. Onu da belirleyeyim ki bu kalitesinden bir neçe alim bu üste yetişip ancak başka bizim ocaklarda işleyen onlardan Azerbaycan Milliyetin Akademisi'nin mümkünüzdü Nazir Cenebeyev'di. Ve başkaları da, ben onları da tercih edeyim. Ve arzu edeyim ki bak bu vehdet ki burada nümayiş olmuş evli ve tesirin. İlham Ali'nin bu saatleri akademinin demeyi olarak ki bütün yusuflarında alim etkilerinin bu veya diğer kafiraların bazı kafiraları yazar. Bu büyük naliyettir, bu faaliyettedir, bu artık biz tanınmaz bir faktır. Ve bizim alimler, alim etkilerde ders değiller. Ve sizin müellimler bizde ermişler yaparlar. Bu vehdedi biz korumalıyız ve günlerde İlhamer'e bir daha teşekkür ederim ki bu vehdedin mükemmelmesi için siz bu adım atınız. Ben Bekter Merlin başta olmalı, yine kolektif tebrik edeyim. Size uğurlar ve öz işinizde müvaffakiyet, alemizde hoşbaklık ve can sağlığı diliyorum. Sağ olun. Bunlarla Bekter Merlin'e tebrik ederim. Bizim kolektifin aşağıdaki resimsinin kolektifini alıyorum. Çok doğma olduğu için o demeli özünü daha çok kimyasalara yakın doğumu hesap edir ve bana söz verdi ki ben Elmer Akademiyası adından bu bir kez kelime deyim. Azerbaycan Milli Elmer Akademiyası'nın prezidenti çok təəssüf ki bugün bu zalda iştirak edə bilmədi. Yani o dünən akşam səfərə getdi ve bir hafta burada olmayacak. Ama o bu səhnəni görsəydi çok sevinirdi deyil mənim. Niye? Akademiyanın prezidentinin çıxışlarını siz yəqin ki hamınız izləyirsiniz. Demək olar ki, hər bir çıxışında o əsas vurğunu Azərbaycanda elmlə təhsilin vəhdəti üzərində qoyur. Bu elmlə təhsilin vəhdətindən çox danışılır, bəlkə illərlə danışılır. Amma o məzmunca əməli işlərdə yalnız son illər həyata keçirilir. Mən tam məsuliyyəti ilə deyirəm və tam səmimiyyəti ilə ki, bax, uzun illər elmlə təhsilin vəhdəti belə daha çox sözdə olur. Amma son illər bu təhsil naziri ilə Azərbaycan Milli Elmlər Akademiyası arasındakı isti münasibətlər, işgərzar münasibətlər ona gətirib çıxardı ki, artıq məzmunca biz Azərbaycanda universitetlərlə Azərbaycan Milli Elmlər Akademiyasının elmi tədqiqat institutları arasındakı əməkdaşlığı yarada bilmişdir. Və mən şahidi oluram ki, demək olar ki, hər gün Akademiyanın prezidenti ilə təhsil naziri hörmətli Mikayıl Cabbarov
bu veya diğer meselelerle bağlı məsləhətləşmələr aparılır. Mən siz diqqətinizə çatdırmaq istəyirəm ki, dekabr ayında tarixdə ilk dəfə olaraq Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı ilə Təhsil Nazirliyinin kollegiyasının birgə iclası keçiriləcək və yaxın və uzaq gələcək üçün Azərbaycanda elmi və təhsilin əsas inkişaf vektorlarını müəyyənləşdirəcəklər. Bu, son dərəcə mühüm bir hadisə olacaq həm elmi və həm də təhsil ictimaiyyətinin həyatında. Sumqayıt, mən gözümü açandan gənc və gənclik şəhəri kimi xarakterizə olunub. Bunun çoxlu səbəbləri var. Mənə elə gəlir ki, bu elə daim belə olacaq. Sumqayıt böyük tarixə malik olacaq, qədim şəhər olacaq, amma həmişə o gənclik şəhəri olaraq qalacaq. Son illər siz yəqin ki, həm Təhsil Nazirliyinin, həm Dövlət İmtihan Mərkəzinin təhsillə, universitetlərə qəbulla, orta məktəblərin nailiyyətlərlə bağlı statistik məlumatlarını izləyirsiniz. Sumqayıt ölkəmizdə orta təhsildə, hətta universitet təhsildə də ən öndə gedən bir şəhərdir, bir bölgədir və bu gün bu konfransda iştirak edənlərin belə tərkibinə baxanda burada bu nisbət böyük bir faizlə gənclərin xeyrinədir. Biz dünən Həqiqətlər və Yəsət heyətində Dilqən müəllim öz məruzəsində elmdə yaşlaşma ilə bağlı bir həyəcan təbirini çaldı. Çox şükürlər olsun ki, Sumqayıtdə bu problemi yoxdur. Təhsilin bünövrəsi orta məktəbdə qoyulur və Sumqayıtın orta təhsil məsələlərinin son ildəki nailiyyətləri ümid verir ki, Sumqayıtda nə Akademiyanın institutunda, nə universitetdə, nə digər sahələrdə yaşlaşma ilə bağlı problemlər olmayacaq. Ölkəmizin bütün bölgələri çox sürətlə inkişaf edir, bütün sahələrdə demək olar ki. Amma prioritet olaraq təhsilin inkişafı məhz Sumqayıtda ən önəmli bir vəzifə kimi uzun illərdir qoyulub və onun nəticələri artıq göz qabağındadır. Və universitetlə Azərbaycan Milli Elmlər Akademiyasının bu cür sıx əməkdaşlıq etməsi yaxın gələcəkdə bu sahədə, yəni elmin aliyyətlərinin də çox deməli, uğurlu olacağından xəbər verir indidən. Mən ona görə həm bizim Polimer Materiallar Müəssisinin direktoru Bəxtiyar müəllimə, həm Elxan müəllimə bu əməli işdə çox böyük uğurlar arzulayıram və sizin hamınızı əmin etmək istəyirəm ki, yaxın gələcəkdə Elmlər Akademiyasının bütün belə deyək də, potensialı həm də istiqamətlənəcək ki, Sumqayıtda elmin aidiyyətlərimiz daha çox olsun. Burada Mustafa müəllimin adı bir neçə dəfə çəkildi. Bu təsadüfi deyil. Mustafa müəllim həm dünya şöhrətli bir alimdir. Baxmayaraq ki, onu burada veteran bir alim kimi təqdim edirlər. Prezidentin fərdi təqayüsü təqdim. Amma onun əsərləri ilə tanış olanda adam baxır, görür ki, bu insan nə qədər gəncdir, bu nə qədər ruhən cavandır. Bu da elə bəlkə də bir simvolik bir nümunədir ki, Sumqayıt bütövlükdə yaşına baxmayaraq həmişə gənc və gənclik şəhəri olacaq. Çox sağ olun, minnətdarım. Bir daha sizə təşəkkür edirəm. Məsələnizə çatdırmaq istəyirəm ki, ayın 18-də ki, bu bundan əvvəl bizim kimya elmləri bölməsinin büro iclası keçirilmişdir. Büro iclasında bütün büro üzvlərinin yetkili qərarı ilə Polimer Materialların Müəssisəsinin 5 əməkdaşını biz bölmənin fərqli fərmanı və tərtib etmək haqqında qərar qəbul etmişik. Mən o adları oxuyacağım fərqli fərmanı məndədir. Sonra mən ilə ki, Bəhsər mənim adı vermiş öncəsində onları təqdim edirmiş. Deməli, Solmaz xanım, Əhməd qızı, güzəl. Dilbər xanım, Osman qızı, Nurlar. Yenə Dilbər xanım, Novruzəli qızı, Əliyeva. Sima, İsrafil qızı, Əliyeva. Nəyəmi, Yakubina, Işıq. Əziz dostlar, əziz həmkarlar.
rəsmi hissəni qutarmamışdan əvvəl universitetin tədrisi haqqında bir rolik hazırlanıb təşkil olunur. Bu rolikə tamaşa edək. Ondan sonra demək rəvz edək.